Azərbaycanın mərhum dövlət başçısı Heydər Əliyevin yaxın dostlarından olmuş Yıldırım Turan Türkiyədə uzun sinə xəstəlikdən sonra həyatını itirib. Unikal xəbər verir ki, bu barədə Wikipedia üzrə mütəxəssis Elnur Eltürk Facebook hesabında paylaşım edib. Onun vəfat xəbəri Iğdırda, Aralıq rayonunda böyük üzüntü ilə qarşılanıb. Yıldırım Turan 20 ilə yaxın Iğdırın Aralıq rayonu bələdiyyəsinə rəhbərliyi edib. Azərbaycanı sevən şəxslərdən idi. 90-cı illərdə Azərbaycan ən çətin vaxtlarında ölkəmizin yanında olan siyasətçilərdən biri olub. 20 yanvar hadisələri zamanı Türkiyəni ayağa qaldıranlardan idi. Iğdırda minlərlə insan iştirakı ilə keçirilən etiraz mitinglərində fəal iştirak edib və əsas təşkilatçılardan sayılırdı. Onun Ulu Öndər Heydər Əliyevlə dostluqları da möhkəm olub. Heydər Əliyev Naxçıvan Ali Məclisinə sədr seçiləndən sonra onunla sıx təmas qurub və Heydər Əliyevi dəfələrlə Naxçıvanda ziyarət edib. Naxçıvanın blokadadan çıxması üçün əlindən gələn edib. Heydər Əliyev Aralıq rayonunda ziyarət edərkən onu yaxından müşahidə edib deyə Elnur Eltürk sözlərini əlavə edib.